Dəyərli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Bura mənzilin giriş hissəsidir. Qubçalı mənzildir. Mənzilimizin ümumi sahəsi 57 kvadrat metrdir. Sanitar qovşağı bir yerdədir. Mənzilimiz yeni təmirdən çıxıb. Mənzilin həm otaqlarına, həm mətbəxinə pəncərə düşür, yəni birinci gün işığı. Bura mənzilimizin yataq otağıdır. Mərtəbəsi də əla mərtəbədir, 3-cü mərtəbə. Qubçalı mənzildir ən əsası. Burada mənzilimizin zalıdır. Döşəmə laminatdır. Aboyları da yaxından çəkirəm. Burada mənzilimizin mətbəx hissəsi. Mənzilimizin qiyməti 86 min manat təşkil edir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəsi var. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.